Əziz müştərilər, əziz dostlar, bu gün may ayının 5-ci dostlar, bu videonu niyə çəkirəm? Bax, bir müştərimizin sifarişidir. Zəng vurdu, dedi ki, balkonda bitkilər saxlamaq istəyirəm. Və özü seçim elədi. Və dostlar, mandalin ağacı seçib müştərimiz, üstü meyvəli görürsünüz belə. Bir də çiçəkdədir belə mandalinimiz. Sonra bax dostlar, ən ətirli güllərdən biri qardiniya gülü. Çox super ətri var. Sonra bax velqeya gülü seçib müştərimiz dostlar. Görürsünüz necə qəşəng. Sonra bax kinkan ağacı seçib dostlar. Üstü meyvəli belə. Bax bu may ayının 5-ci üstü meyvəli kinkan ağacı seçib. Demək əziz müştərilər, sizlər də evləriniz üçün, ofisləriniz üçün, nə deyim, otellər üçün, poliklinikalar üçün, idarələr üçün dostlar, bitkilər bizdən seçə bilərsiniz. Yenə deyirəm, əkim və qabı dəyişmək xidməti dostlar, pulsuzdur bizdə. Yalnız bitkilər alsınız. İstəsəz bizdə dipçəklər də var satışda. İstəsəz özünüz də dipçək alıb gətirə bilərsiniz dostlar. Burada biz dəyişib sizə təhvil verə bilərik. Yüksək keyfiyyət, yüksək xidmət dostlar, qiymətlərimiz də münasibdir. İstəyənlər olsa buyurub mağazamıza gələ bilər və yaxud da WhatsApp nömrəmizə zəng eləyə bilərsiniz.